taniye. Ve sen zeng ile hayat yoldaşına de ki, taniye senden güzeldi. Sana ne deyim ben? Böyle öyle deyipti. Niye yalan danışırsan kızım? Ele bilirsen ki bilmirəm. Bunu deyirdim ha. Ele bilirsen bilmirəm. Hamısını bilirəm Lale. Ama yani. Senin ne güzel kaynatan var. Ne güzel ana var. Mən gel bura yıxılmadan sen öp. Gel buradan yoksa çok yak. Benim için güzel sensen. Baba bak bu ellerdi. Bu qabar eller. Bu qabar eller. Bu zähmetkeş eller. Benim için güzel sizsiz. Gedirsiniz analarınızı. Düşmüşen məlum olur ki Taniya uzun iller adam öldürdüğüne göre həbsxanada yatıb. Narkotik istifadəçisi. Ondan sonra hamilədir. Hamilə qalıb sonra da oğlan yoxa çıxıb. Bu cür ailə. Fəzlinin atası da götür mikrofon. Bəli, xoş gələm xanım. Bəli, xoş gələm xanım, eşitdiniz. O qədər gözləyirəm ki, sizi bilirsiniz niyə çağırmışam bura. Dünən Moskvadan dostuma zəng elədim. Deyirəm ki, əzizim, hər zaman yanımda olmusan. İndi də yanımda ol, bu zəhmətkeş ailənin gözyaşlarını yığışdıraq. Bu dəqiqə Rostovdan xəbər gözləyirəm. İnşallah ki, övladınla bağlı sənə həyatdadır xəbərini verəcəyim. Mən inanmıram. İnanmırsan, elə? Mən inanmıram. Hamı mənə deyir ki, Xoşqədəm xanım, bir həftədir siz ölüm xəbəri deyirsiniz. Niyə o ölüm xəbərini vermirsiniz? Mənim ölüm xəbərini verməməkdə məni dayandıran bəzi məsələlər var. Bəli, Səid axtarılır, bəli, Fəzli axtarılır və mənim aldığım ölüm xəbəri dəhşətlidir. Taniya, həbsxana, bir insanın ölümü, heç kimsə Fəzlidən başqa Taniyaya yaxınlaşıb onunla münasibət qurmayıb, qorxudan. O qədər qorxulu bir qadın. Və bir oğlan, bir gənc, gənc bir həyat yoldaşının qoyub gedən kişidən xəbər yoxdur. Mən sizdən bir xahiş edəcəm. Bilirəm, rayon yeridir. İşləyib zəhmətlə dolanan ailəsizsiniz. Siz mən sizə o xəbəri verəndə bu xanımı və qızını, gəlininiz, elə qızınızdır. Qızınızı tək qoymayın. Qoymarıq inşallah, heç vaxt qoymarıq. Bu studiyada olun. İndi Rostovdan xəbər gözləyirəm. Həmən bağlantı alınan kimi... Bağlayın Efri. Fəzli, anasının sevimlisi, atasının sevimlisi. Həyat yoldaşı o qədər gözəl bir qız ki, dedi Xoşqədəm xanımı xəyanət etsə belə. Bilir, xəyanət elədi. Bilir, hər gün Taniya bunlara yazırmış. Hər gün Taniya bu kişiyə papa, mama deyə mesajlar atırmış. Ba, bunu deyirdim, Xoşqədəm xanım. Keçən dəfə mənim dediyim etiraz eləyirdilər burada hamı. Elə anası da etiraz eləyirdi. Əslində, mən bax bu məsələni deyirdim mikrofon. Ki, o yazır, danışır. Çox heyif, çox heyif, çox heyif. Siz deyirdiniz ki, ana yerini bilir. Mən deyirdim, yerini bilirim sənə. O müsibəti gözümün qabağına qoyub. Mən niyə bura çıxırdım mən? Yazışma söhbəti də var idi. Mən yazışmanı demirəm. O oğlan deyənə kimi, hətta oğlan deyəndə də dediniz, yalan deyir hamısını. Yazışma faktına atası da zəng vurdu, dedi, yalan deyir. Niyə veriliş var da YouTube-da? Sonra da, sonra. Qurdum ki, bu ya, bu. Bəli, sonradan da Zülfiyyə xanım. Allah yenə də yaxşı eləsin, xeyir eləsin. Təbii ki, hamımızın duamız odur ki, salamatlıq olsun. Lalə. Tək salamatlıq olsun. Danışın, danışın, siz danışın. Tək salamatlıq olsun. Qardaşım, o oğlan dedikləri hamısı yalan idi, yalan danışırdı. Elcan yalan danışırdı. Qardaşı da yalan danışırdı. Mən bilirəm ki, mənim uşağım Elcanla Katyananın əlindədir. Əlindədirmi?
əlindədirmi? Ölübsə də onların əlindədir, sağsa da onların əlindədir. Hətta Elcanın da. Elcanın da bəli o işləri var. Bəli, Elcan aparmışdır. Borcu var idi. Bu Elcana borcu var idi. Aa, nə qədər ona borcu var idi. Nə qədər borcu? O mənlə telefonda görüntülü danışanda dedi, dayı, mən sənə gedir uşağı tanıyan əlindən. Apala otelindən götürüb gəlmişəm, buradadır. Dedim, haradadır, açdı qapını, telefon vermədi əlinə, göstərdi mənə. Dedim, hə, o, dedim, hə, odur. Aa, dedim, nədir bu fəzili? Mən Elcanla danışdım, o da Elcan oğlu. Danışın, danışın. Mənim oğlumu göstərdi telefonda, görüntülü. Dedim, nə olub, nə məsələdir? Dedi, ayata, inanma, un məyə borcu var. Elcan dedi, un məyə borcu var. Bu dedi, un məyə borcu var. Aa. Dedim, qardaş, nə qədər borcu var? Dedi, bir 6 gün işləsə həll olar. Mən də dedim, Elcan, ağrını alarım, başa dönərim, bir tərəfdən biraz qovum kimiyik. Sən 6 gündə ölür, 8 gün işləsin, onun yol pulusunu, onu deportasiya, elə göndər Azərbaycana, mən sənin haqqını nədirsə verəcəm. Aparıb anağa verəcəm evinizdə, evinizi də tanıyan bizə yaxındır. Dedi, dayı, baş üstə. Aradan biri 8-9 gün keçdi, oca bu deyən vaxt keçdi daha. Yenə zəng elədim, mənim telefonumu açmadı. Şəmkirdən bir oğlan açdı, iş yoldaşı. Orada 8 nəfər Azərbaycanlı idi. Şəmkirli bir oğlan açdı. Dedim, Elcan, haradadır? Dedi, Elcan, işlədi, beton tökürlər, gəlir indi. Nəsə gəldi, çıxdı, dedim, Elcan, bəs sən nə oldu? Bəs 10 gün keçdi, 2 gün də artıq keçdi. Niyə gəlmədi Fəzili? Dedi, Katiyana gəldi, öz adamlarından Fəzilini apardı. Onun orqanlarını satacaq. Və həmən və gündən də Fəzili yoxdur. Ki, ölübsə çünki, də, onların əlində deyil, qalıbsa da. Çünki Taniya onu aparan gün, sən axtarramın şok araşdırması, əziz tamaşaçılar, bir dəqiqə. Mən sizi çağırmışam bura. Birdən çatdıra bilmərəm, çünki Rostovla bağlantıdır. Canlı-canlı görüntülərlə bağlantı olacaq. Həmən gün Taniya onu oradan çıxardanda bir söz deyir. Deyir ki, Azərbaycana getməyəcəksən, gedəcəksən, məndən imtina etsən, meydin gedəcək. Axtarramın daha dəhşətli bir araşdırması. Rostovla bağlanırıq, əziz tamaşaçılar. Yazıq ailələr, yazıq atalar, yazıq analar.